Moruq sağlamlıq üçün çox faydalıdır. El arasında zoğal ilə moruq mürəbbəsi çayla və ya isti su ilə qarışdırdıqda bir çoxları üçün qızdırma və soyuq dəymə əleyhinə məlhəmdir. Moruğun tərkibində K və S vitamini var. Sərinlətmə və yumşaltma xüsusiyyətinə malikdir. Həmçinin qanı filtrasiya etdiyi üçün revmatizm xəstələrinə, ağrıları sakitləşdirməyə, diabet xəstələrinə, qızılca və məxbənək xəstələrinə də faydalıdır. Moruğun tərkibində olan dişlə parçalanmayan dənələri isə qəbizliyin qarşısını alan ən effektiv vasitədir.